Mən vəyat edirəm, həmişə də deyirəm, bu bütün vaxtı xalqıda cəmaat da bilsin ki, bilavəsdə vaxtının bugün qalması və torpaqlarımızın qorunması şəxsən mən Əliyərə minnətdar bilirəm. Bu bütün xalqın oğlanları sizi kimi təmənnasız torpaq qorusun. Açan üçün yox. Açan üçün yox. Təmənnasız bir vətən olsun torpaqlarımızı qorusun. Çox sağ olun. Mən də üzr istəyirəm. Amma mən də çox istəyirəm ki, bütün Azərbaycan bilsin ki, bu vaxtını indiyə qədər həm maddi, həm mənəvi cəhətdən təmin edən Sumqayıtın qeyrətli oğulları, başda siz, Tofiq müəllim, Şirzad, Ərgən müəllim, Sahib müəllim, Əli Atayev, Əli Atayev, Əli Atayev, Tofiq Mehdiyev, Tofiq Mehdiyev, Tofiq Mehdiyev, Tofiq Mehdiyev, bugün bizim xalqımız bunları da bilir. Bilsin ki, bax o, nə bilim, biliyinə boş-boz danışanlar kimdir? Və bugün xalqına qapıda danışanlar kimdir? Biz sizə qalalım. Biz də sizə qalalım. Biz ancaq sizə qalalım. Sizin bax, bu mənəvi köməkdə. Bizim borcumuzdur, biz vuruşmuruq, biz vuruşmuruq. Biz bu işləri eləməliyik. Əgər vuruşmuruq, bax, bura kömək edirsiniz. Siz özünüz gördünüz ki, zaman bir təzə maşını götürdü, verdi, dedi, buyurun, apar. Dedi, mən vuruşamıram, götürəcəm. Mən də deyirəm, mən də bütün cəmaatımız, bütün xalqımız, hamısı mənəvi kömək olmalıdır sizə.